Selamlar beni seyirciler, reklamızı devletçileri. Hevesliyar destek 2023-2024 turnuvasındayız. 4-1 final ilk oyunlar. 4-1 final ilk oyunlarda kimler karşı karşıya gelir? Kimler karşı karşıya gelir? Bu profesyonel Stiçki 2 takım. Bəli, bu profesyonel Stiçki 2 takım. Uğurlar. Uğurlar, hamıya uğurlar. Ağ-qara formada, ağ-qara formada Azer metro, yox, Azerduz yapanızdır. Ve onların rəqibi şimdi, onların rəqibi qara formada, çox profesyonel Stiçki bir takım. Möhtəşəm skoy bir kollektiv. Kimdir bunlar bile? Aslanlar! Aslanlar komandası. Yavaş, keçək mövqeyimizi tutaq. Ve bu maraqlı qarşı durma nağasiliyesi boş dönsün. Tələsməyək, biraz yerimiz tutaq komandlara. Sizden tut. Qapçılar bak ki hazırdır. Bak biz hazır, kapçılar hazır. Polnı Bayvoyski kamuoyuna gelip. Aslanlar Azerduz aslanlar. Söz gettik. Demeli bu iki komanda birbirlerinin yakından tanıştılar. Bildiğiniz kimi Aslanlar Azerduz komandası bir gruptaydı. A qrupundaydı, hemen qrupda Aslanlar komandası. Aslanlar komandası 5-ci olmuşdu. Azerduz isə hemen qrupda da 1-ci olmuşdu, Aslanlar isə 5-ci olmuşdu. Və hər iki oyunda həm 1-ci, həm 2-ci dövrədə Azerduz komandası rəqibdən üstün olmuşdu. Və görəş. Zarıgard, Allah kişi deyir, görüm. İlk sayelerden böyle Zarıgard aldı. Aslanlar komandası o çizdi. Neyse, keçək komandaların heyətinə. Aslanlar komandası kapıda Elvindir. Abbasov Elvin, müdafiədə sağda Quluzadə İlkin. Solda Məhmədzadə Ramil, mərkəzdə Vəliyev Niko. Hücumda Əbilovski Hikmət. Söylüyorsunuzdur burada. Əbilovski Hikmət və Allahverdiyev Rəvan. Start heyət aslanlarda belədir. Əks tərəfə keçək. Əks tərəfdə görək kimlər var. Azerduz komandası qapıda dolu oğlan Mahmudov Salman. Müdafiədə zoldar Radzu Radzil Şürov. Sağ cınaqda Vəkil Sağ cinahda Vəkil Xan Vamik, mərkəzdə Məhmədzadə Emin, hücumda İlkin və əlbəttə ki Metro Samir. Əmirxanov Metro Samir, məşhur Metro Samir. Dolu oğlan qabağa ötürdü, özü gedəcək, İlkin gedirək, baz və Samir, ay, az qala, hesab başlayacaqdı, yaxşı durdular. Mən deyərdim, yaxşı qutardılar Aslanlar komandası. Bu epizodda müdafiəçilər yaxşı oynadı. Ən azından onları alqışlamaq lazımdır. Salman yavaş-yavaş gedir, tələsmir. Uzun bir ötürmə və qapıçı Cəlbin yerində. Vamik, sola, Elkin, qol. Və Elkin hesab açdı. Elkin hesab açdı, bir sıfır. Azerduz komandası öndədir. İlk dəqiqələrdə təxminən dakika 3, təxminən dakika 3-dür. 4-dür belə. Hesab açıldı və indi görək Aslanlar komandasının cavabı necə olacaq. Aslanlar komandası, Aslanlar. Tamam, şürdü. Ay kişi, nədir? İqlavoy deyəcək. Səhv bir pas için sağa Vamik sol cinaha
Emin Emin'e gidiyor. Emin kapıya zerbe. Yok. Zerbesi de kapıdı. De kapıdı zerbesi. Biraz biraz daha az bir dakika gidiyoruz gibi. Ramil. Sef. Hoppa. Çok ile geriz ki. Çok ile geriz ki. İle geriz ki. İle geriz ki. Herkes aşırıdıklar. Pamik. Köşe merkeze. Emin. Bir kasaniyet. Çekimi. Ekin. Top içinde kalır. Bayram lakabli için sola. Radzu. Hop. Top Radzu'dadır. Radzu arkaya. Salman ümumiyyətində bir ki büyük boy. Ancaq qaba gibi buladır belə. Uzun ötürmələr çox hündürlə gedir. Soxdular. Qabıcı yeri də bravo. Öz səhvini düzəltdi. Hoppa yox. Geçmədi Radzu. Radzu sola. Metro Samir. Sağ cinaha. Vamik. Topu saxladı. Gecə saxladı. Hop. Topa çata bilmədi. Ayıldır. Ramil. İngil var da biziz gibi. Kastali məhsəli yayılıb ora-bura. Kastali məhsəli yayılıb. Səs tellərimizi bezədələmişik. Kastali. Hamının canına oturub. Kastali. Qrifti nədir nədirsə. Biraz səsimiz də kallaşıb, mallaşıb. Mallaşıb, mullaşıb. İkin, Qozadı. Alahverdiyev. Reva. Sola, Ramil. Ramil'e gelir. Geçek. Evinovski. Ay. Kakoy moment. Kakoy epizod. Aslanlar komandası. Az qala. Nereye. Sen bu tofu cupulatın. Vamik. Karoş. Agapçi Salman. Dolu oğlan meşhur. Dolu oğlan Salman. Sağa biraz yavaş yürü. Biraz aşağı inebilir. Ekin. Ekin. Hop. Oy. Daha zekil. Radzu. Sağa. Vamik. Topu sakladı. Sola ötürdü. Ekin. Arkaya. Radzu. Sağa. Vamik merkeze. Ekin. Hop. Oy. Profesyonel stis hareket. Ve getti aslanlar kapıda sözüm isti. Reva. Meşhur Reva. Bombardirler siyasının adı var bu çistin. Bombardir siyasında harası 46 tane golü var adında. 46 tane golü var. 46 tane gol az gol diye turnirde. Ve uzak. Ve top bitirildi. Metro Sami bıraktı. Gitti. Köşe. Radzu. Sonra Likin. İkin gelir, ikin tələsmir, pasla, Reva, Ramil, aslanlar kabadası, biz şoktudur, bir bıraktık bilirsin, gözlənilmədən birdən-birə, biri girdi. Köşe, top çıxmayı oynamaq lazımdır. Mehmetzad narazıdı. Tren metrosu abi. Ne yapacağız kanka? Abi sen jeton da satmak değil. Kanka bura oyun oynamak lazım sen. Bura oyun oynamak geldim sen kanka. Jetonu da başım bırak. Köşe. Arkaya. Dolu oğlan baktı. Gel. Mehmetzad'ı. Ya Salman. Yine Salman. Geldirirler. Hop. Oy. Sen ya. Bu. Kapçista var. Ay kapçista alatıcı hareketlerle. Allatıcı hareketlerle ya da. Hop bla. Hop. Köşe. Çiçek gibi. Kapçiz bravo. Elbi de bazım. Ramil. Mamezade. Arkaya. Guluzade. Pressing var. Uzaklaştırdılar. Ve burada. Kapçiz. Mahmudov Salman. Telesmir. Ve sola attı. Basketbolistler gibi. Radzu. Hoppa, İkin Krasavçik. Evlovski. Çok hündürə verdi bunu. Al. Mərkəzə İkin. Hazırda uzun növbətə hücumu qurulacaq. Mərkəzdən qəşək. Yox, keçmədi. Qapçıyız. Gözləyək. O çiz yerdə. Mamedzadə. Emin.
Mamiyazade Emin yerlədim. Ola bilsin isə qalına stop çıxır artılıb. Emin uzarıqdır, dincərlən biraz. Qoy biraz dincərlər. Aç gözlərini, aç gözlərini, aç. Aç gözlərini, aç. Yanındayıq. Yox. Açmaq istəmirəm gözlərimi. İstəmirəm açmaq. Görmək istəmirəm sizi. Görmək istəmirəm sizi. Sən can aç gözləri, bax gör kimsən. Gör bura kimləri var, kimləri yox. Amik də istirahat edir. Dincəl, fürsətdən istifadə edərək Sumqayıt xalqına salamlar deyir. Salamlar deyir Sumqayıt xalqına. Всё, момент зады, полный бой войски, джелли. Полный бой войски. Ясно, замен olacak, çok güman ki. Момент зады, Эмин. Рамиль момент зады. Чиде момент зады var meydançada, biri Эмин момент зады, biri Рамиль момент зады. Radzu Salman bildiğiniz kimi bu turnuvanın 3 tane güçlü kapsisti varsa 3'ünden biridir. Top treli Gozade Ramil topladı. Ramil Sköşey Kukrası açık el açı Niko sola ay okey veriyoruz. Vami getir Vami Kirkanlı Vami gözermesi. Hela bir zərbəydi, amma dəqiq olmadı. Quzade. Keçən turun ən yaxşı müdafiəçilərinin biri seçilmişdi Quzade. Və görə indi ikinci dəfə dalbadal ona nəsib olacaq mı bu nominasiyada qalib gəlmək. Metro Sami, sağa, Vamik. Vamik. Və Vamik, altı başlıcı. Sola, Krasovçik, Karoş. Hop la yok geçmedi. Oy. İyi hasseli. Yaxşı oynadı. Radzu. Radzu deyəndə yadıma da düşür. Bu indiskiyolar var. Indiskiyolar Radzu. Jimmy. Oxu Jimmy. Radzu oxu. Yadıma belə indiskiyolar düşürünüz. Radzu. Jimmy, I am a disco dancer, tarada dairi, rayram. Yani böyle motivler yazma düşür. Radu diyende, hop, arkaya. Saman, soldan Radu. Arkaya, Saman. Babaka cüpürlattı, Metro Samir, Krasovçik. Geçey, yok edebilmedi, Niko Veliyevski. Hop, kopya, iglavoy. Üçün zərbəsini başlayacaq. Oy. Qakoy moment əldən getdi. Yox. Yenə də Quluzadə. İlkin. Qəşəy. Mamizadə. Top trildi. Vəliyevski. Vamik. Əlaçı. Abla yox. Və Allah verdi. Reva. Reva gedir, Reva özü gedir, Reva. Və ötürməsi dəqiqdir. Vamik yaxşı oynadı burada, Vamik profesyonel stiç qoydu. Məmmədəli meydançıya daxil oldu, Metro Samirin yerinə. Qəşəy, Bilaski, yaxıya. İmkan vermir, zaman, Radzu gedir, qəşəy, alınmadı. Niko. Niko rapası dəqiqdir və kontrdaka 3-3 ala bilər Vamik topu uzaqlaşdırdılar sağa keçmədi ilkin Niko texniki hərəkətlər Niko ova zərbə idi bu qapıya zərbə ikinci gedir hopaya ova arxaya Radzu
Qəşəd səhk gibi. Və Nicat. Və Nicat meydançıya daxil olub. Profesyonel diski. O etiyesdi. Qəşəd zərbiydi. İlkin dırını bayram rəqəbli kişi. Sağa. Evlovski. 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 Alınmadı. Və növbəti cümazlar uzundur. Emin. İkin. Yoppa. Yaxşı, yenə də Quluzadə ikin, yenə də. Reva. İki, baxışın, hükmət. Keşmədi. Məhməd Əli, görə indi Məhməd Əli. Əvəz edilməni yerinə etdirib. Məhməd Əli meydan cebraxıblar. Metro Samirin yerinə və görə indi Məhməd Əli. Nəriyədə qalacaq, Radzu. Dolu oğlan Salman, gələ. Uzun bir ötürmə və burada iş yox. Əlini qaldırır, emin deyir, excuse me, burada idim mən. Səsin batırı, səsin batırı. Həm hava soyuqdur, həm də dedik ki, bu səsim kallaşıqdır bu xəstəliklə əlaqəli. Ona görə də kanalımızı izləyənlərdən, abunəçilərimizdən biraz bugünkü ola bilsin biraz. İkin, ikin gelir, repa, gol, bu da gol, bu da gol, ikin ana, ilkin ana 2-0, 2-0, ikin ana, ikin ana 2-0, hadi, bravo, ikin ana, ikinci golü vurdu, hadi, beyazdım kimi yanım, şehirlerde asla bir problem olarsa, qabaqla üzürlü hesab edin, ara pas keçmədi, çox qəşəng edici, Radzu. Radzu, Radzu axtarır, axtarır. Salman, Radzu. Radzu ümumiyyətcə belə uzaqdan belə baxanda da belə indiski olaraq görür özü. Radzu, yəni belə indiski kinolarda çəkilsə, indiski olaraq çəkilsə, yəqin ki indiski aktyorlardan çox da fərqlənməz. Və Sanoftagi, Qasanoftagi meydançı daxil olub Taqvin. Taqvin Taqi. Taqvin Taqi. Kimin yerinə daxil oldu? Əbilovski kimətin yerinə? Və görə indi nə yada qalacaq? Bamik. Hop. Oy. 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 Bokka veriyorsunuz. Ki. Qabıdan. Ay kişi. Qabıdan. Uzadə. Taqi. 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 Hop. Bula. Taqi. Qasanov. Quluzadə Niko Vəliyev topa dərək kişi mərkəzdən girərləyir. Baxdı, axtardı. Pas keçmədi. Və Qal Taqi. Taqinin zərbəsi. O, uçlar dedi. Və kontradak ola bilərmi? Vamik. Vamikin zərbəsi deyildi. Vəli Xanlı, Vakışlı Vakil Xanlı. Vamik. Vamik Taqi. Və sıxırlar, pressing var, pressing. Pressing var, Dinskoy, Middinskoy pressing var. Azərduz tərəfindən aslanların hissəsində. Dolu oğlan sola, Radzu. Radzu, hoppa, sağa, Vamik. Krasavçik, keçmədi Radzu, ay, ay, ay. İyi. Ay, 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 neler oluyor, neler, ikin dönü, ikin dönü. Pas keçmədi və getdilər, Allah verdi, zub. Zad yerdədir, zad yerdədir, zad gidelim biraz. İstirahat edeyim, bad boy sıxım, yox, imkan vermədilər. Radzu. 2-0'da hesab, 2-0'da. 2-0'da hesab. Xatırladım ki, komandalar 2 oyun oynayır. Ev səfər prinsipi ilə. Yox, yox. Bravo, möhtəşəm oynadılar və kontrdaka Vamik. Vamik sağa pas keçmədi. Vamik. Zərbəsini blokladılar. Quluzadə ilkin. Vamik. Vamik sağa. Yox. Zatın zərbəsi dəqiq olmadı biz. Profesyonel ki Uytis Rəcəbov, Rəcəbli Nicad.
Hop, oy oy oy, Radzo için. Mehmet Ali, ama iyi, gel ayrı be. Uzaklaştırdılar, şimdi gözü. Gidi. Tavla alıp kırdım, kaç şuradan kırdım, kaç şu. Başta, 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 başta. Tamam, başta düzeltirler. Tagi. Reva. Tagi. Köşe. Yaxşı fikirləşmişdilər. Ve bir başa kapıya saxlamadan. Tagi Qasanov. Tagi Qasanov. Saman. Tez qızıldatdı. Hop. Hop. Ne kadar? Hop. Kəbiriz. Az qala. Korsun bayılacaklar. O da tablonun üzerinde kardeşi. Kardeş deyirdi ki Maganı. Kerimov Maganı. Azərduz komandasının kapitanı. Arxıya Ramil Qabağa ve Radzu'ya var Radzu, Muradiz Radzu. Radzu böyle nadis, çok keşen günüydü Radzu. Ve Kenan Lafiya deminasiya daxil oldu. Ve ilk pası da biraz dəqiq olmadı. Radzu. Hop. Tamam Radzu. Gəzdirirlər, gəzdirirlər. İçin Kokoşay Vamik Vamik getir. Ve kapıdan. Ha? İkinci siyah ala veriyersin hamısı. Hamısı ikinci siyah ala veriyersin. Yuvaba. Ekin qulaboy başlayacaq. Gel yürü be. Gel. Gel. Ve burada birinci Salman. Hop. Götürdü. Söhkanlis yapacağız. İkinci qəşəy. Topu Ramelədi. Pasla verdi. Ve Quluza. Yox. Kenan bağışlayın. Quluza da değil. Zamin baş verir ki. Alabeyi Reva. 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 Baxdı. Dagi. İki nəfər də hücumda, iki nəfərə nə eləsin axı? Bütün komanda gələ kömək eləsin. Mamiyyəzadə, Nicad, mərkəzə, Tagi. Nicad, başlayacaq. Qabağa güpulatdı, hoppa! Başa baxı, baş, dirəbəzə, baş. Baş, dirəbəzə, kananın başı. Allah verdi ev Kanan'ın başı, Kanan'ın başı. Radzu. Hop! Gel gel be. Mehmet Ali getir. İyi. Ne bastı? Kaşa iyi bizde de güven. Yedir alır da iyi. Kaşa iyi. Yakışı kaşalar iyi. Tagi, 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 Tagi. Krasavçik, Tagi. Bravo. Teknik hareket. İyi. Ay bu neydi? Bu neydi? Bu da yemeyi verirsen. Bu da kaşa yemeyi sertizen. Petro Samir, qəşəy bir kasaya. Elə bir ki PlayStation oynayır, elə bir PlayStation. PlayStation 1-də ordu. Bastırdın bir kasaya oynayırdı. Belə onunla kofkanı bastın bir kasaya. 1-2, 1-2, 1-2 deyirlər. 1-2 indi təzə pakaleniyə bilməz, köhnə pakaleniyə bilər. 1-2, PlayStation 1-də vardı. 1-2, 1-2. 1-2 elirdin yerdi, 1-2 elirdin yerdi. Ondan elədilər, 1-2. Hoppa! Petro Samir. Radzu götürür. Salman Göşey Çiçek kimi Mehmet Ali. Mehmet Ali Radzu. Hova. Oy ay ay. Pas pas vermek lazım. Vamik gözdürdü. Vamik de göster elendi. Gözdürme kızı. Gözdürme kızı. Gözdürme. Serju Aliye vermedi bızı. Salman Mahmudov. Belboğdu. Meşhur dolu oğlan. Salman. Gül. Krasovçik. Elatçı. Al. Ağlar başlayacak. Radzu. Radzu'ya bak. Radzu'nun bakışları bak. Radzu'nun bakışları öyle ne dedin diye. Bakışa bak. Bakışa bak.
Amir. Köşe sola. Metro Samir. Metro Samir hadi. Merkeze Mehmet Ali. Geldirirler, geldirirler. Hop hop. Ay ay ay. Bravzula. Bravzula Mehmet Ali. Köşe bravo Mehmet Ali. Reva, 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 sağa pas geçmedi, Reva. Reva, ne yapıyorsun Reva? Aslanlar gibi adresi, çizdir uzunlar, nezirmeye lazımdı. Birinci istedim bitmeyene təxminən. Bir dəqiqə, iki dəqiqə vaxt var. Bir dəqiqə, iki dəqiqə vaxt qalıb təxminən. Arxıya, Kenan, Konan. Sağa, Ramil. Hova, hova. Göşey. Tagi, hop hop. Oy, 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 profesyonel. Çok göşey, vantul edilir. Merkeze, Ramil. Hova, sağa, iyi. Hova. Yok, olmadı. Bu olmadı. Kavaka, çubullattı. Metro Samir, deyilir. Uzadı, Krasovçi, Qasanov. Qasanov, Qasanov. Bas keçmədi, Metro Samir. Samir, Samir, sola, Mehmet Ali. Herkes, Radzu. Sələ, baxmadan, baxmadan paslara bax, izin. Baxmadan paslar. Vamik. İcad. Arxıya. Sola, Radzu. Ay kişi evdir, bizimizə bitti. Ay kişi evdir, bizimizə bitti. Yaxın aşaq komandalara görək komandalar nə fikirləşir. Çox maraqlı oyun gedir, həqiqətən də. Çox profesional statistik oyun gedir, hər iki komanda. Çox möhtəşəm, çox möhtəşəm oynayır. Və görək, biz şərbətsiz olaqlardan görək nə fikirləşir. Əvvələ, nə fikirləşir. Dakansa. Dakansa deyim, əvvələ, dakansa. Dakansa, dakansa. Buyurun mənim, bu başlayıb kartlarla bax jetona çıxacaq. Çox çətin məsələdir. Çətin məsələdir. Geri qayıt dönüş yoxdur deyirlər. Təşkil da. 20-ci əsr. Tutardı da, eləmi? Tutardı. Kart təşkil edə bilərsiniz də tanışlıqla. İndi verərəm bir dəfə. Hələ xoşum. Gəldi. Buyurun Əzim müəllim, buyurun. Salam deyim. Salam deyim. Sizin yönəmiş müəllim, yönəmiş. Hər şey qaydasında. Hər şey qaydasında deyil lazımdır. Çünki uşaqlardır. Uşaqlardır. Buyurun. Buyurun. Çox sağ olun. Siz Pavarotdan gəlirsiniz elə? Biz bayaq Pavarotdan döndüm bir başa. Çox Sumqayıtda o elə həbsə. Düpədir, düpədir, çox qəşəng, çox qəşəng, çox möhtəşəm, çox möhtəşəm, çox. Bəli, bu dolu oğlan, məşhur dolu oğlan Zaman Mahmudov. Bəli, bu odur. Keçən rəqib tərəfə, rəqib tərəfə. Görək, rəqib nə fikirləşir, rəqib profesional statistiki. Aslanlar komandası 2-0 uzunlar, 2-0 uzunlar. Bəli, görək nə fikirləşir, ta gidəyəm, top çiliyim, bəzi məşq edeyim, top çiliyim, top çiliyim, bəli, biz kimsə top çiliyim. Buyur, biraz ki. Söz yoktu. Da da da. Cici, tutur cici. Cici ti. Cici ti. Cici ti. Yaxşı olacaq. Çiçək kimi. Bu niyə getmir? Gedə. Yox ki cici. Hər biz odunu xoyalım. Sizdə bir dənə arıq gedə var. Bir dənə, bir dənə. Ayaq üstə dişləri tökülən gedə. Ha, niyə buradadır? O buradadır, bəli, o buradadır. O buradadır. Like verin, like verin. Abla, paylaşın. Qısa fasiləyə sonra yerlə birlikdəyik. Hörmətli izləyicilər, kanalımızın abunəçiləri. İkinci hissəyə başlayırıq. Birinci hissədən sonra vəziyyət gördüyünüz kimi 2-0-dır. 2-0-dır. Nə dedi 2-0-dır? Rəs, follar neçədir? 1-0 follar. Ha? Bəli, vəziyyət 2-0-dır. Qarların ayı boğuşdu, ağların xeyrindədir. Hələ ki, Azərduz rəqibdən üstün durumdadır. İkin, uzadə, sola, bas çox, biraz çox getdi. Metro Samir, hop, hop, ay, ay, ay. Uzaqlaşdırdılar, taqi, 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 taqi. Və yenə də Vamik. Yenə də Vamik. Arxıya, ova, yəqəyə. Bu qapıları dəyişən kimindir. Elə bir ki, aslanlar xoddandı. Bir anda bilə
İst yarandı ki aslanlar hep koddan dön. Gel ben. Ve ve söyle. Kaşay. Ha keçsən belə 8-də 1 finalın cavab oyununda bildiyiniz kimi Aslanlar komandası Nadirov Nihat itirdilər. Əsas qapıçı istərəm biri Nadirov Nihat itirdilər və ona görə də 2 oyun davadal 2 oyun davadal Nadirov Nihat komandası kömək edə bilməyəcək. Qozade Mameza oy qaçı qabı qabıza şirdik Niko sağcına ha Tagi yox neysə çatışmayan cəhət var Tagi Qasanov ay yox Şimət Əbilovski Əh qoymaq lazımdır Qapının ağzında yatmaq lazımdır Qəşə fil qulağında yox Fil qulağında yatmaq lazımdır Və yenə də Niko Və qapçı Bravo Salman Mahmudov Məhmədzadə İkin Uzaqlaşdırdılar Krasa Profesor Ştraf Ştraf Kim deyə ştrafdır Kim deyə ştraf Sarı kart verdilər Metro Samirə sarı kart Sarı kart verdilər Metro Samirə Kim nə deyirdir Əstiyyə kadını Oyna dur görmə Oyna dur görəm deyə Əstiyyə kadını Dur görəm burada Dur görəm orada Mamet zate. Yeva. Qopçu, qopçu, qopçu bu. Uzun bir atış, qəşəng. Və az qala, az qala ikin. İlkinlərini. Üçüncü qol vura dedi, həm özünü, həm də komandasını. Ümumiyyətlə ilkin komandası üçün çox yaxşı transferdir məncə. Qəşəng transfer ediblər, bu oyunçu isti. Yəni hücumda, yəni hücumda, belə deyik. Elə bayramı da futbolkasını geyinib bayramı əvəz edə bilir Bayramı polun əvəz edə bilir boyunca siz Mənə fikrimcə Və şəppa şüp burada şəppa şüp şəp şüp Əbilovski Kişmət Kişmət Əbilovski deyir Stiyaka istəyə bəqə Stiyaka istəyə bəqə Stiyaka Əbilovski Buradan vura bilər qabağa, bir başa qapıya, Velovski, hop, deyil. Vəb, bunların zərbələri də çox fərqlidir. Biri, vəb, sürüm, nədir? Biri baxsan ki, qaşa yemiyib, pas verəmi, biri baxsan ki, qoyur, qapının üstündən gedir. Krasov çək, Niko, keçmədi, Nidi, hopa. Ya o Krasavçik O da gol O da gol Eşsat O da gol Nicat Ah oy oy Hadi olursun Topka veriyorsun Topka Ara geçsin Yürü bura Ara kaç geçti bu Ara kaç lan bu Su yoktu o Hadi su yoktu Diren su yok değil mi Su yoktu su yoktu Su yok dedi su yok Su yok dedi ha Ne baş verdi Vakta stop bana bakılır vakta stop Vaxta davam, kimin qərarını olacaq, vara baxıldı Vara baxıldı və qərar nədir? Ştraf, əks tərəfə Kişi vuracaq, da qeyb Qasanov Tagi topun arqasındadır Deyir Allahdan deyir ildə bir dəfə bir dən qol vurdum Nizat deyir ildə bir dəfə bir dən qol vurdum Bu onu da sildilər Deyir ildə bir dəfə namaz O da şeytan qoymaz məsələsi Qəşə Vamik Hop
Bom, qala. Bu da gol. Bu da gol. İlkin ana. Üçüncü golü vurdu. Ve komandasında özünde üçüncü golü vurdu. Bravo. Bravo ikin ana. Maladis. Maladis ikindi. 3-0. 3-0 verdim. Nizatın demeli. Məsələsi nə oxşadı? Bayaq dediğim kimi. Deyir, illə bir dəfə namaz. O da şeytan qoymaz məsələsi. Bir dənə qol vurdum illə bir dəfə. Deyir, o da sildilər, yazmadılar. Köşe, taqi, hopla, ay, alınmadı. Reva, keçə bilmədi. Vamik, keçdi pas, Quluzadə xarroş, sola, taqi. Taqi, texniki hərəkətlər, yax. Sağa bir atış. Hop. Arxıya. Sola. Saman. Havağa güpulatdı. Hop, bla. Arxıya. Radzu. Sağ cinahla. Qəşəy. İlkindən Out. İkinin ve Akim deyir xətdən alır. Xət bu boyda deyir qalındır. Qalın xət var. Gör bizən qaqa. Quluzadə axtarır komanda yoldaşlarının arxa qapçısı ilə qabağa güpula çox riskli edib. Çox riskli oynayır Aslanlar komandası. Qapısı öz qapısı ağzında çox riskli edib və ikinin İkini boş saxlayır, çox boş saxlayırlar. Və yenə də Niko Veliyevski, Niko sağa. Hop, oy, yoxsa. Yox, qəşəy. Texniki hərəkətlər, al. Tagi. Pas keçmədi, Quluzadə. Mahmudov yerində. Dolu oğlan, Salman Mahmudov. Sağa. Qəşəy. Radzu. Hazu, xoruş, Mamiyazadə sağla. Samir Metro, yox, keçmədi. Niko Veliyevski, Alaviyar Reva. Reva topadı, yox. Topu aldılar, İlkin. Texniki hərəkətlər, zağa, İlkin təzədən top gəldi. Yox. Və İlkin çox təcrübəli oyunçudur. Hiss olunuruz ki, çox təcrübəli. Hazu, arxıya. Qabağa güpulu atdılar. Elvin. Elvin. Oy. Az qala. Mamiyyət Zadə Emin. Daha bir qola imza atacaqdı. Azərduz komandası. Quluzadə xarroş. Mən deməzdim ki, bugünlər çox kötü oynayır Aslanların müdafiəsi, amma neyse çatışmır. Neyse çatışmır ve rəqib 3-0'dur. Çatışmayan cihetler var ve rəqib 3-0'dur. Bami, merkeze, Emin, bas geçmedi. Ve gittiler. Niko Veliyev. Reva. Penalti. Akim, ne diyeceğim? Penalti, akim değil. Vaxta stopora baxılır. Vaxta davam, Akim var, vaxtı qərar nədir? Penalti. Vaxta Akim penalti verdim. Və penalti. Kim vuracaq penaltini? Nizat Veliyev, Niko. Veliyev, Niko. Topun arkasındadır. Mahmud Salman, dolu oğlan yoksa Veliyev, Niko. İyi bakalım. 3-1 oldu hesap. Veliyev, Niko.
Ali Alika ve Cedir Bide ve Cedir Bey. 7 ve 8 ve Ali Alika. 3-1. Ve indi görək, ve indi görək. Hadiseler bu goldan sonra hansı mecrada cəryan edəcək? Mehmet Ali, sola. Pamik. Hop, xoruş, 2. 2-2-2-2-2-2 gəzdirir elə ki. Pamik. Pamik topadı, sol ucuna atıcı gedəcək. Qəşəb, Erpaz ya. Elvin Abbasov, Abbasov. Tez atdı, ha, kim atırdı bu? Ha, kim atır, yaqın kim? Nicat, qəşəy. Ay. Tagir. Kenan, Allah verdiyim, qəşəy, Nicat. Nika. Oha, hara büyüzür. Aliyev, Nika. Bəstəboyis, Qovranis. Məhələr çempionatında əyəri açılıb. Burada nəsə o qədər də yox. Bravo, bravo. Məhələr çempionatında komanda birinci yerdə gedir orada. Hələ ki 20 komanda arası birinci yerdə gedir komanda. Asılar komandası. Burada isə hələ ki playoffda Azərduz komandasına məğlub olurlar və burada nə isə baş verdi. Ay kim deyə gördüm. Alavizsiyə sarı kart. Sarı kart verdi. Quluzadə. Quluzadə kişinə sarı kart verdilər. Ay kim deyə bizi göstərdi. Uçis yerdə dedi. Quluzadə excuse me, I'm sorry. İstəmədən oldu. Vamek'e karışıyorum. Tutu gözlemesi Vamek beter tak gibi başladı. Ne var ya? Bakın diye butsun dırılmıyor be. Yok. En sonundaki butsun dırılmıyor. Butsun dırılmıyorsa rastkola düşmem. Rastkola düşmem sen. Butsun dırılmıyorsa rastkola düşmem sen. En sonundaki butsun dırılmıyor. Kim vuracak? Hop, oy oy oy. Sarı hızlı lan, ne oldu? Ne başlıyor? De, penaltı ne oldu? Ne bileyim, bilen bir anlık penaltı isteği var. Şöyle. Radzu. Bravo. Bravo indiski olan. Bravo. Kozade. Kozade. Kabağa. Ve yok. Arkaya. Ekin. Kozade. Ve sıktılar. Arxıya məcbur doyaza Kenan. Çox getdin, hara getsin? Reva keçə bilmədi. Kenan pası verdi. Reva. Reva özür. Reva yox, alınmadı. Və Azərduz komandası hücumə çıxır. Racu. Sağa. Ekin. Məhməd Əli. Məhməd Əli yox. Topa çıxacaqmı? Çatdı. Reva. Reva, Reva. Valla bu da gol. Bu da gol. Qasanov Tagi. Qasanov Tagi gol vurdu. 3-2. 3-2 oldu hesab. 3-2. Həsənov Tagi. 3-2. Arxıya. Ve Azərduzun cavabı necə olacaq? Dürə bunu elə bilmiyorum. Bunlar birden böyle finaldan sonra biraz elə bir kişi biraz elə bir kişi biraz kodlandılar. İyi. Radzu. Radzu hop hop. Oy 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 Radzu profesyonel. Profesyonel Radzu.
Ha kim sayır diye çekiyor be. Ama dur burada abi tepe be. Hoş şurada püfü gözde yemesin. Kaan 5 defa evvel durabilirsin. Gadapoğlu. Gördün. Top da git Kaan'a elbis. Hala. Bu da Radzu. Bu da Radzu. Yine de Abbas'a verilen kapçıyız. Çomutins kesefe yol verdi ve top elden çıkarak düz Radzu'nun kabağına. Düştü hesap. Gördüğünüz kimi 4-2 2 top 2 top üstünlüğü var Azda Azertürk komandasının. Köşe Radzu, Harroj Radzu arkaya tabağa güpulda attılar. Abbas Övelvi Tagi Mamedzade Krasovçik yok. Al Ramil Reva sağdan Pekin Reva Karoş. Hop oy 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 profesyonel disk oynuyor. Ve burada full var. Ramil Dobatçı attı. Pekin ve top out. Top getdi altı. Topu köşe Mehmet Ali. Ekin. Ekin, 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 ekin. Sağdan Maga. Blavoy kazandı Maga. İki toxunuşu topa. Maga Kerimov. Komandan kapitanı. 5 numara Otis. Hop. Yok alamadı. Karoş karoş. Profesyonel stüdyo koydu. Radzu. Arkaya Salman. Keşke çıktılar. Mamik. Mamik sağa. Çeşmeli pas. Veliyev. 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 Ay ay ay. Kime? Ay saniye. Ara bizi de. Yaxşı düşünmüş de ama biraz yaxşı alınmadı. Düşünmesin. Mamik getdi, Mamik getdi, sürəti yoxdur və yenə də Vəliyev Niko Reva Reva Niko Vəliyev və daha bir out qaralardır. Ramin Mamezadə Reva Reva topu vura bilər qapıya. Reva imkan vermədi Radzil. Yenə də Radzil. Gel kime söyle. Arkaya Aslaman. Wow, güzel. Ay bu ya. Yaxşısan Mehmet Ali. Mehmet Ali. Hop oy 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 Radu profesyonel stüdyo hareket. Keşmedi. Mehmet Ali kapıya vurabilir ya. Radu. Hop ya i ay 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 zeliye. Biraz dayak olmadı. Çut çut dayak olmadı. Ramil. Kabaka. Pamik ve kapsız yerine. Ve kapçıyız yerinde. Salman. Yine kabağa. Ve burada kapçıyız Ervin. Ramil. Ramil, Ramil. Reva, Reva. Geçebilmedi. İlkin. İki. Hop, hop. Oy, oy, oy. Oy, oy, az kala, az kala gireceğiydi. Az kala, az kala. Uzadı. Tagi Qasanov. Yox. Tagi Qasanov zərbəsi də boşuna getdi. Uzun bir atış. Və yenə də Zaşkiniklər yerində. Yenə də Zaşkiniklər yerində. İlkin. Çevir be. Kim oynayır be? Yürü be. Yürü be bir ya. Beşinci nöqtəsi yandı Reva'nın. Reva.
Metro Samir. Metro Samir. Oh, sör yazın da yakırıldı ya. Çetik adak oldu. Hop hop. Oy oy oy. Profi oy oy oy. Profesör. Profesyonel stütçki. Ve top dirildi. Niko. Hop. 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 Velhamı neyse bu son dakikalarda, daha doğrusu ikinci sene yaman teknik hareketlere üstünü verirler. Teknik hareketler. Ekin. Ekin. Sağa. Metro Samir geçmedi. Metro Samir. Radzun pası alınmadı. Daha doğrusu geçmedi. Kabağı kestirler. Metro Samir. Radzu. Kapçı zirde. Radzu. Bravo Radzu. Ekin. Bu ne demek? Ağıraşlı neyse nefes. Nefesim ağıraşı bir. Nefesim ağıraşı. Uzaklaştırdılar. Tagi. Gasanov. Sola. Ramin Omezade. Kamil. Aslanlar komandası bu aralar tersmeldi. 2 top geridediler ve cevap oyuna 2 top geride olmak böyle bir ağır rakibden elbette ki çok çetindi, çok çetindi. Ona göre de çalışacaklar ki maksimum derecede hop maksimum derecede fark azaltsınlar. Reva. Qəşəng Qolozadə. Top dirildi. 2. Qapçı salma. Oba. Getdi. Sürəti yığdı. Vamik. Yox. Reva. Kodrda Reva. İkili birader. Sağa. Tagi hop. Ay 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 ay. Nəyə qoymuş Sonima? Sözü 3 dəfə eləyəcəm. Ay lətti xoşum gəldi. Apellyasiya, apellyasiya şurasına. Ay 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 nə olacaq burada? Bax, nə var bu? Okka veriyoruz abi, Reva. Reva, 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 Reva. Sakit şey. Kavaga. Krasavçik. Çok Gergiskoy'a gider ya. Çok Gergiskoy'a gider. Niko. Oy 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 oy. Çok Gergiskoy'a gidiyoruz. Çok Gergiskoy'a gidiyoruz. Dehşetizm o. Dehşetizm o. Uzun bir ateş. Petro Samir yok. Hop hop. Ve Petro Samir başlayacak arkaya göylere. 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 Telesmeye lazım. Telesmeye lazımdı. Telesmeye lazımdı. Aslanlar kabadasına. Eğer bu oyunda yaxşı nəticə əldə etmək istəyirlərsə komanda gərək neynəsin, ağaçsın, neynəsin. Dələsin də, dələsin də, dələsin, dələsin. Hop, arxıya. Saman, dolu oğlan. Sonra, Vamik, oy, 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 yox. Niko. Və Vamik topu yaxı, yox. Uzun bir pas, Metro Samir. Qapçı yerdə. Mamedzade sola. Habilovski. Radzu. Radzu gidecek. Radzu solcuya gidip pas verdi. Yok, geçmedi. Habilovski. Yok, alım. Realım. Habilovski. Habilovski. Hop, hop, hop. Habilovski. Ay zale. Habilovski, adamlar uşağı.
Badamdar uşağı. Badamdar uşağı içeri. Badamdar uşağı başlayacak. İçeri yok. Hiç kim yok. Tez oynadılar burada. İkiyen ikinciye de sürat yığır. İki dönay. 4-2. Hop oy oy oy. Ameno ameno ameno. Ameno ameno no no. Ameno. Vamik arkaya. Ha, ha yok yok. Sen cezan var bir oyunda. Ha? Excuse me. Ha? Sen çizim almışsın. Yeni 4'te 1 değil. Ha, ne olsun ki? Çiz değdi. Ha, çizimde silinir demeldim ona. Böyle şey olmaz ha. Siz az çempiyonat oynas bilmem. Ona sefmiş. Amik. Kaş oy sen ya bozma gel. Basma gel Zoni. Niko Arkaya Ramil Sıkılar Ramil Arkaya Abbasov Niko Veliyevski Reva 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 merkeze İp Yok Lokalı Radu İki nene İki nene Yok imkan vermediler Kaşe, Niko, Krasovtik, Niko, Reva. Ramil, Telestir, Telestir aslanlar kapatası. Telestiyoruz. Kenan, Konan, top trilevler, trildi de. İyi, Vetros abi, yok, ştraf. Versiyo. Versiyo. Hakim diğer tay. Kutarı niye tayı? Kutarı niye dayı? Tebrik edin Azerdus komandası, tebrik edin. Her iki komandaya nöbetli oyunlarda uğurlar. Size like verin, abone olun, paylaşın. Evet. Ve gelen sefer görüşene dek sağ olun, sağlıkla kalın. Elinizle iyi kalın giyin, elinize kalın giyin, uğurlar.